Dünyaya çıxış. Cənab Boher, sizin şirkətinizin daha yüksək nailiyyətlərə çatması üçün yeni bir fikrimiz var. Cənab Boher, nə düşündüyünüzü bilirəm. Birincisi, mən insanlara təmiz hava sataraq varlandım. İkincisi isə, bu daha vacibdir. Daha çox pul qazanmaq üçün mən nə etməliyəm? Biz bunun cavabını bilirik, ser. Hə, bilirik. Buyurun, sizə yeni reklamımızı təqdim edirik. Yenə də növbəti darıxdırıcı həftə sonu. Dostum, indi hər şey olacaq. Ha? Hey! Ha, necədir? Təmiz O'Hare havası. Al sən də sərinlən. Nəfəs al, amma həddini aşma. Əladır, hə? Bu nədir? Dəli olmuşsunuz? Nədir bu axı? Cəmaat o qədər də axmaq deyil. Apardığımız araşdırmalara görə cəmaat plastik qablarda olan məhsulları daha çox alırlar. Həm də? Elə ki, plastik şüşələri istehsal edən yeni fabrikanın inşasına başladıq, şəhərin havası daha çox kirlənəcək. Deməli, insanlar bizim havamıza daha çox alacaqlar. Və onda satış necə olacaq? Daha çox artacaq. Başqa sözlə desək, havanı nə qədər çox çirkləndirsək, satış o qədər çox artacaq. Dahidi də. Yeni reklam üçün qafiyə belə qoşdu. Mənim də qafiyədən xəbərim var. Nə var, nə istəyirsiniz? İclas keçirdirəm, görmürsən? Həyəcan siqnalı, həyəcan siqnalı. Nə? O niyə şəhərdən çıxır? Şəhərdən heç kim çıxmamalıdır. Öyrənin görün, o hara gedir.